En vacib olan mövzu özdeyərdir. Özdeyər insanın özünü həyata və həyatın içindəkilərə layiq bilməsidir. Özdeyər insanın özünə biçdiyi bir dəyərdir adından göründüyü kimi. Mən nə qədər dəyərli insanam. Deməli, mühəndis vakansiyası ilə bağlı bir elan verilir. İki dənə qrup ayrılır, test qrupu olurlar, sorğu qrupları. Yəni, hər ikisi də oturublar, intervyunu gözləyirlər. İndi çağıracaq HR-ları, qəbul edəcək, onlarla söhbət edəcəklər. Bunlar gözləmə salonunda oturduqları vaxtı içəri bir nəfər mühəndis girir. Çox şıq geyimdə, səliqəli üz, baş, saç, geyim super, ayaqqabı par-par parıldayır, dəri çanta, güvənli bir şəkildə yeriş, özünə xas bir xarizma ilə güvənli bir şəkildə bu elə bir sözlə deyir ki, mühəndis elanına görə müraciət eləmişdim və mənə bugün dəvət ediblər. Nə vaxt və kimlə görüşəcəm? Deyirlər, buyurub, əyləşə bilərsiniz. Və ikinci qrupda nə baş verir? Bu dəfə içəri üstü başı kirli, əzik, üzük, demək olar, kraxmaldan xəbər olmayan sarıçıqa ilə, köhnə bir çanta ilə, saçları dağınıq vəziyyətdə, çox pinti və səliqəsiz görkəmdə bir adam girir və güvənsiz bir səslə, mən də inşallah müraciət eləmişdim vakansiya ilə görə. Dillə buyurun əyləşin. Bunu görən, şahidi olan digər namizədlər sorğuda özləri necə aparılır? Birincisi gəldikdə, yəni səliqəli adamın olduğu qrupda mühəndis olaraq müraciət edən namizədlər özlərini daha zəif aparırlar, o qədər də məhsuldar göstərməzlər və eyni zamanda özlərini qiymətləndirərkən daha aşağı qiymətləri göstərərlər. Digəri səliqəsiz adamın gəldiyi yerdə daha aktiv, daha tutarlı cavablarla seçilərlər, özlərin yüksək qiymətləndirərlər. Bu nəyi göstərir? Bir adam sizin daha savadlı, daha güclü, daha bacarıqlı olduğunu hiss eləsəniz, onun yanında güvəniniz düşər aşağı. Bu onu göstərir ki, özünüzə dəyəri daha da aşağı şəkildə qiymətləndirmiş olarsınız. Çünki insan davamlı olaraq ölçər. Nüfuzlu, bacarıqlı, uğurlu bir şəxsdir. Bir də bir insanla söhbət edərsən, uğursuz, əhəmiyyətsiz, cəmiyyətdə o qədər də yeri olmayan, tamamilə maraqsız bir şəxsdir. Bunların hansı ilə effektiv söhbət edərsiniz? Heç birinlə. Birinlə söhbət eləməyə axotunuz olmaz, o birisiylə də söhbət edəndə çəkinə-çəkinə söhbət edərsiniz. Hansı ki, sizə uyğundur, onlarla daha effektiv söhbət edərsiniz. Kimi zahir edə bilirəm, biri limitinizdən çox yuxarıdadır, biri limitinizdən çox aşağıdadır. Birinlə danışarkən əlinizi elə qoymağa çalışırsınız ki, yöndəmsiz görsənməsin, o birisinlə danışarkən istəyirsiniz ki, bir tərə buna azdırasınız, heç danışmayasınız. Deyilmi? Öz dəyər nə yiyəcəyinizdə, nə içəcəyinizdə, hansı qruplarda olacağınızdan, hansı tədbirlərə gedəcəyinizdə, nələri alacağınızda, nələri satacağınızda, hansı vakansiyalara görə müraciət eləyəcəyinizə. Statistika nəyi göstərir? İki dənə iş elanı var. Birində əmək haqqı 15 indi, o birisində əmək haqqı 1500-dür. Hansına çox CV gedir? 1500-ə. 1500 gedən CV-lərin sayı o birilərindən 1000 dəfə çoxdur. Niyə? Məntiqlə o daha çoxdur, onu daha çox adam müraciət edənlərdir. İnsanlar ora layiq olmadıqlarını düşünürlər. Və mən kimim ora? Ora biz həmin kimlər müraciət edir şəklində düşünə bilirlər. Və özdəyər çox önəmli bir məsələdir. İnsan özünə hansı miqdarda dəyər biçir? Bu çox vacibdir. Özdəyər inancınız zəifdirsə, zəif yaşayacaqsınız, güclüdürsə güclü yaşayacaqsınız. Özdəyər inancı nəyi istəyib, nəyi istəməyəcəyinizi təyin edən şeydir. Özdəyəriniz güclüdürsə daha iddialı olursunuz, daha çox tələbkar ola bilirsiniz. İştahınızın enerjisi böyük ola bilir, ambisiyalarınız böyük ola bilir. Biri başqa biri ilə söhbət edəndə, sən bir özünə bax, bir ora bax. Sonra danış, dediyini eşitdiyiniz zaman siz empati qurursunuz, sanki sizə deyirmiş kimi gəlir sizə və onun təcrübəsini mənimsəyib siz də yaşamış olursunuz. Özdəyər inancını mediyadan öyrənirsiniz, ətrafınızdan öyrənirsiniz, öz başınıza gələn təcrübələrdən öyrənirsiniz. Bir şəkildə hər şeyi zihninizdə test edərək özdəyər inancını formalaşdıra bilirsiniz.
avtomobillərin satıldığı, Lamborghini və ya Ferrari satıldığı salonlara girməz. Lüks butiklərə girməz. Lüks otellərə bir şeylər almaz. Bəlkə də orada nə qədər endirim olursa olsun, bəlkə də normal bir qiymət də təklif olunacaq, imkanı çatacaq, ancaq özləyən imkanı pazvalet eləmirsə, ona baş vurmaz, maraqlanmaz, onunla bağlı araşdırmalar aparmaz, onu maraq dairəsindən çıxartır, kənarda qoyar, beyin onları silər. Sadəcə öz dəyəri, özünə dəyər verdiyi miqdarda, özünü layiq bildiyi xidmətlərlə, məhsullarla, səyahətlərlə, otellərlə və yaxud da ki, insanlarla maraq.